Ağdamda keçirilən tədbirdə çıxış edən tərxis olunmuş hərbiçilərin gəncləri maarifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli bildirib ki, məqsəd cəbhə bölgəsində yaşayan əhali arasında təhlükəsizlik qaydaları, düşmən təxribatına qarşı görüləcək tədbirlər, eləcə də müharibə və atəşkəs zamanı hərbi şəraitə uyğun hərəkət edilməsi ilə bağlı əhalinin maarifləndirməkdir. Atəşkəs elan edilməsinə baxmayaraq cəbhə bölgəsində demək olar ki, hər gün düşmən təxribat törədir, vətəndaşlarımız həlak olur və yaralanır. Həmçinin dəfələrlə diversantların cəbhə xəttini keçərək ərazilərimizə daxil olmaları faktları qeydə alınıb. Bu baxımdan cəbhə bölgəsində yaşayan əhalinin, xüsusilə gənclərin belə hərəkətlərə qarşı hazırlıqlı olmalarını təmin etmək olduqca vacibdir. Tədbir iştirakçıların fəallığı ilə sual-cavab şəklində öz işini başa vurub. Gülü Əliquliyeva, Şamxan Cəliloğlu, Loğman İsmayılov, Dünya TV.